أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Semud qövmünə də qardaşları Salih'i göndərdik. O dedi, ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa məbudunuz yoxdur. Rəbbinizdən sizə açıq aydın dəlillər gəldi. Allahın qayadan çıxartdığı bu dişi dəvəsi sizin üçün bir möcüzədir. Onu buraxın, Allahın torpağında otdasın. Ona bir pislik etməyin. Yoxsa sizi ağrılı-acılı bir əzab yaxalayar. Xatırlayın ki, o, sizi Ad qövmündən sonra xələflər etdi və yeryüzündə yerləşdirdi. Siz də onun düzənliklərində qəsirlər tikir, dağlarda evlər yonursunuz. Allahın nemətlərini yada salın, yeryüzündə fəsad yayaraq pis işlər görməyin. Onun qövmünün təkəbbürlü zadəganları öz aralarından iman gətirən zəiflərə dedilər. Siz Salihin öz Rəbbi tərəfindən göndərildiyini bilirsinizmi? Onlar dedilər, həqiqətən biz onunla göndərilən hər şeyə inanırıq. Təkəbbür göstərən başçılar dedilər, həqiqətən biz sizin inandığınızı inkar edirik. Onlar dişi dəvənin diz vətərini kəsdilər və beləliklə də Rəbbinin əmrindən çıxıb, ey Salih, əgər sən göndərilən elçilərdənsənsə, bizə vəd etdiyin əzabı gətir, dedilər. Onları dəhşətli bir sarsıntı yaxaladı. Və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Salih onlardan üç çevirib dedi, ey qövmüm, mən Rəbbimin mənə vəhy etdiyi hökmünü sizə çatdırdım və sizə öyüd nəsiyyət verdim, lakin siz nəsiyyət verənləri sevmirsiniz. Qövmünə də qardaşları Salihi göndərdik. O dedi, ey qövmüm, Allaha ibadət edin, sizin ondan başqa ibadətə layiq olan məbudunuz yoxdur. O sizi torpaqdan yarattı və sizi orada sakin etdi. Elə isə ondan bağışlanma diliyin, sonra da ona tövbə edin. Şübhəsiz ki, Rəbbim yaxındır, çağırışa cavab verəndir. Ey qövmüm, qoy mənimlə olan ixtilafınız, Nuh qövmünün, yaxud Hud qövmünün, yaxud Salih qövmünün başına gələnlərin eynisini sizin də başınıza gətirməsin. Lut qövmü də sizdən uzaq deyildir. Şübhəsiz ki, mən sizin üçün etibar etməli olduğunuz bir elçiyəm. Allahdan qorxun və mənə itayət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Məyər siz burada olanların içində sərbəst buraxılacaqsınız? Bağlar və bulaqlar içində, əkinlər və yumşaq meyvəli xurmalıqlar içində arxayınlıqla qalacaqsınız? Dağlardan məharətlə evlər yonub düzəldəcəksiniz? Allahdan qorxun və mənə itaət edin. Həddi aşanların əmrinə tabe olmayın. Onlar yeryüzündə fəsad törədir və özlərini günahdan təmizləmirlər. Onlar dedilər, sən yalnız və yalnız sehirlənmişlərdənsən. Sən də bizim kimi ancaq bir insansan. Əgər doğru danışanlardansansa, bizə bir möcüzə göstər. Salih dedi, möcüzə bu dişi dəvədir. Onun da, sizin də müəyyən edilmiş vaxtlarda su içmək haqqınız vardır. Bir gün o, su içməli, bir gün də siz içməlisiniz. Ona heç bir pislik etməyin, yoxsa böyük günün əzabı sizi yaxalayar.
Onlar dəvənin diz bətərini kəsdilər, sonra da peşman oldular. Əzab onları yaxaladı. Şübhəsiz ki, bunda bir ibrət vardır. Lakin onların əksəriyyəti yenə iman gətirmədi. Biz Səmud tayfasına, Allaha ibadət edin deyə qardaşları Salehi elçi göndərdik. Onlar isə bir-biri ilə mübarizə aparan iki firqəyə bölündülər. O dedi, ey cəmatım, nə üçün yaxşılıqdan qabaq pisliyə tələsirsiniz? Nə üçün Allahdan bağışlanmağınızı diləmirsiniz? Ola bilsin ki, sizə rəhm oluna. Onlar dedilər, biz sənin və səninlə birlikdə olanların ucbatından uğursuzluğa uğradıq. Salih dedi, sizin uğursuzluğunuz Allah yanındadır. Siz sınağa çəkilən bir qövmsünüz. Şəhərdə 9 adam var idi ki, bunlar yer üzündə fitnə fəsad törədir, yaxşı işlər görmürdülər. Onlar dedilər, bir-birinizin yanında Allaha and için ki, gecə ona və ailəsinə baskın edib öldürəcək, sonra da onun yaxın qohumuna deyəcəyik ki, biz onun ailəsinin öldürüldüyünü görməmişik və biz həqiqətən düzünü deyirik. Onlar hilə qurdular. Biz də hilə qurduq. Lakin onlar bunu hiss etmədilər. Bax gör, onların hilələrinin aqibəti necə oldu? Biz onları bütün tayfaları ilə birlikdə yerlə yeksan etdik. Haqsızlıqları üzündən viran qalmış evləri də budur. Həqiqətən bunda bilən adamlar üçün ibrət vardır.